Erməni işğalçıları 30 ilə yaxın müddətdə Azərbaycana maddi və mənəvi ziyan vurub. Əl-əxsus bu Şuşa şəhərinə aiddir. Artıq Qarabağın incisinə vurulan ziyan hesablanıb. Şuşada tarixi binaların və yaşayış evlərinin qiymətləndirilməsi işinin birinci mərhələsi yekunlaşıb. Bunu CBC müsahibəsində İqtisadi saatların təhlili və kommunikasiya mərkəzinin əməkdaşı və Şuşaya əzəm olmuş işçi qrupunun üzvü Elnur Əliyev bildirib. Qeyd edib ki, ekspertlər tarixi bina və mədəni obyektlərin vəziyyətini araşdıraraq dəyən ziyanı qiymətləndiriblər. Şuşa şəhəri ilə bağlı qiymətləndirmə və inventarlaşma prosesinin ilkin mərhələsi yekunlaşmışdır. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzi olaraq biz də proseslərdə işçi qrupunun tərkibində yaxından iştirak etdik. İşçi qrupu çoxmənzilli binaların 1, 2, 3 və 4 tağlı olmalarını müəyyənləştirmiş, onların yararlı və yararsızlığı barədə müvafiq qeydlər götürülmüşdür. Xüsusi şəhərlərdə inventarlaşdırma və qiymətləndirmə prosesi yaşayış binaları ilə yanaşı fərdi yaşayış evləri üzərində də aparılıb. İndi işqan zamanı dəyən zərər müəyyənləşdirilir. Cənab prezidentin tapşırığına əsasən Şuşa şəhərində yalnız yaşayış evləri deyil, e, dağıdılan tarixi abidələrimiz də yenilənəcək və bərpa olunacaq. Artıq tarixi abidələrlə bağlı individual olaraq qiymətləndirmə və inventarlaşma prosesi həyata keçirilib. Altı istiqamətdə fəaliyyət göstərən işçi qrupu bərpa işlərinin həyata keçirilməsi ilə də bağlı öz təşəkkülərini qeyd etmişdir. İşçi qrupu yaxın günlərdə Şuşanın bərpası ilə bağlı təqdlərlə də çıxış edəcək. Fərəhəliyeva Üniv, Sabirqızılı Rövşenliyasov, Zairata Kişiyev, Sibisi